Biz son dövrdə nə görürük? Biz son dövrdə görürük ki, xüsusilə Qarabağla bağlı Rusiyanın aktiv bir siyasi devrələr fəaliyyəti keçib. Məsələn, ən son bu Cənubi Osetiyada antiçmə mərasimində Qarabağın adı çəkilib yenə. Nagoyn-Qarabağ, Dağlıq Qarabağ Respublikası və s. kimi. Biz bunu açıq şəkildə izləyirik və bəlli olur ki, Rusiya əslində artıq bəlli olur ki, Ermənistan Paşinyan təzyiq arasında dayana bilmir, Azərbaycan təzyiq eləyir, Avropa İttifaqı hərbi siyasi təzyiq eləyir və bu münaqişəni bitirmək istəyir. Artıq Rusiya başa düşür ki, Paşinyanın əli ilə Qarabağı saxlaya bilməyəcək və artıq açıq şəkildə Qarabağın özü, Qarabağdakı bu separatçı erməni quldurlarının özü dəstək verməyə başlayır. Və açıq şəkildə oranı hətta Ermənistanı qoparıb, Rusiya öz nəzarətini götürmək istəyir. Necə ki, Cənubi Osetiyanı və yaxud da Abxaziyanı götürür. Və biz bunu görürük və biz açıq şəkildə deyirik ki, nə Azərbaycan, nə Türkiyə Ermənistan Qarabağından Rusiya Qarabağına keçilməsinə icazə verməyəcək. Bir Qarabağ var və bu Azərbaycanın ayrılmaz tərkib hissəsidir. Azərbaycan heç bir halda suverenliyindən güzəştə getməyəcək, ərazi bütövlüyündən güzəştə getməyəcək. Azərbaycan icazə verə bilməz ki, biz indi bir Erməni Qarabağ ideyasına qarşı 30 il mübarizə apardıq, indi də bir Rusiya Qarabağ ideyası ortaya çıxsın. Nə bilim, Rus dilini orada dövlət deyirlər, yalan edirlər, Qarabağ adlı bir respublika var orada. Ruslara heykəl qoyurlar. Yenidən Xankəndidə də bir bəli, heykəl qoyurlar. Rus dili mərkəz açırlar və s. və s. Bu cür oyunlar Azərbaycan düşmür. Dırnaq arasında icmanı gətirirlər güya ki. Bəli, bəli, bəli. Güya ki, oradakı icma erməni qalmıyor heç orada. Aydın məsələdir və biz açıq şəkildə dedik. 5 şərtimizlə bu sizə görüş öncəsi demişik. Biz Azərbaycan ərazisində ikinci bir dövlətin yaranmasına icazə verməyəcəyik. Düz biz əvvəl deyirik ki, ikinci bir erməni dövlətini İndi heç ikinci Rus dövlətinin yaranmasına icazə verməyəcəyik. Biz Azərbaycan ərazisində Azərbaycan suverenin pozulmasına heç bir şərtlə icazə verə bilmərik. Erməni Qarabağ olmayan kimi, hər hansı bir rəsmi qurum kimi, rəsmi quruluş kimi muxtar olsa belə, Rus Qarabağ da olmayacaq. Bütün məsələ Azərbaycan ərazi bütövlüyü çərçivəsində olur. Ola bilər, mədəni hüquqlar ola bilər. Deyək ki, orada yox, sabah ermənilər bizim vətəndaşımızdır, nə qalıbsa, 20 min qalıb, 25 min qalıb, 10 min qalıb, neçəsi qalıbsa. Sabah vətəndaşımızdır, indi sabah yolları sonunda gəlib, bəlkə başıda dev ala bilər. Bu bizim vətəndaşız artıq, biz bu dünya standartları var, biz onun yəni, hüququnu əlindən alamayız. Amma, necə ki, o vətəndaşın, digər Azərbaycan vətəndaşları kimi, Azərbaycanda yaşayan digər xalqlar kimi, sadəcə mədəni hüquqlar ola bilər. Bəli. Yəni, bu adamın istəsə öz dilində təhsil ala bilər, amma Azərbaycan dilində təhsil paralel olaraq öz dilini yaşaya bilər, öz kilsəsinə getsin, onun sonra onun kilsəsi bizə maraqlı deyil. Getsin, öz kilsəsində ibadətini eləsin. Öz dilində hətta qəzet jurnal buraxsın, nəmi öz teatrını yaratsın və s. Amma bu mədəniyyət öz mahnısını oxusun, öz yas və toy adətlərini yaşatsın. Ancaq bu hüquqlar heç bir halda mədəni muxtariyyət hüquqlarına kənara çıxılmaz. Heç bir siyasi muxtariyyət ola bilməz, heç bir siyasi qurum ola bilməz. Azərbaycan ərazisində, Azərbaycan unitar dövlətdir, heç bir muxtar qurum mövcud ola bilməz. Bu qədər sadə. Bu qədər sadə. Biz bunu açıq şəkildə demişik. Bu, indi Rusların orada baxırlar ki, Paşinyan üzərində təzyiq, zaten Paşinyan da açıq dedi ki, Moskvada axıncı görürsə, Katimidə bizə heç bir kömək eləmədi. Katimidə bizə lazım deyil, mən belə başa düşürəm, indi bunu açıq deməsə dolayı olan deyir ki, hələ ondan sonra Avropa İttifaqı 2.6 milyard avro yardım edib, yeni dəliyir, maliyyəni verir, Avropa İttifaqı da şərt qoyub ki, bu strateji ilə mən Malik Azərbaycan regionunda yerləşir, Qərb Şərq dəhlizi, formalaşdırılmalıdır və Azərbaycan Ermənistan arasında bu sülh müqaviləsi imzalanmalı ki, bu yol təhlükəsiz şəkildə keçə bilsin. Bəli. Zəngəzur dəhlizi açılmalıdır. Bu həm də Avropanın tələbidir. Və bu tələb açıq şəkildə belə qoyulandan sonra məcbur arada bu sülh müqaviləsi yekunlaşmalıdır. Və Rusiyanın hər hansı bir vəclə bunu uzatmağa çalışması, burada bir yeni muxtar qurum yaratması mümkün deyil. Və 5 ilin tamamında Azərbaycan tərəfindən bu sülhün qarantörü əslində Türkiyədir. Artıq ona da elə bir şey qalmır. 2 ildən bir qədər çox müddət qalır. 5 ilin tamamında Azərbaycan ərazisindən bütün xarici qüvvələr